Salam əziz tamaşaçılar, hər vaxtınız xeyir olsun. 14 TV-nin efirində Söz Səndə verilişini izləyirsiniz. Verilişimizin bu dəfədə çox maraqlı bir mövzusu və maraqlı bir qonağı var. Mövzumuz SMM-lə bağlıdır, sosial media platformalarının idarə olunmasıyla və bu mövzuda studiyamızın qonağı sosial media mütəxəssisi Nəvai Qasımlıdır. Xoş gəlmisiniz. Salam, hər vaxtınız xeyir olsun. Birinci növbədə təşəkkür edirəm sizə, vaxt ayırıb gəldiyinizə görə studiyamıza. Çox sağ olun. İkinci növbədə özünüzü necə hiss edirsiniz studiyamızda? Yaxşı, çox yaxşı. İcazənizlə suallarıma keçid almaq istəyirəm. Burada mənim öz hazırladığım suallar da var və tamaşaçılardan gələn suallar da var, hansı ki, sosial media ilə bağlı özlərinin idarə edə bilmədiyi və mütəxəssisdən öyrənmək istədikləri mövzularla əlaqədardır. Yaxşı bir sosial media strategiyasını yaratmaq üçün əsas addımlar hansılardır? İlk öncə bundan başlayaq. Sosial media üçün ən birincisi sosial mediaları aktiv etməkdir, səhifələrimizi açmaqdır və orada düzgün şəkillər paylaşmaqdır. Şəkillər, belə deyək, dizayner baxır hansı işə uyğundur. Dizaynerlə də işləmək olar ki, məsələn, bizim işlər dizayner idarə edəsin. Belə də yəni öz çəkişlərimizi də edib paylaşa bilərik. Ən əsasıdır ki, sosial medialarda aktiv olmalısınız. Aktiv olmaq deyəndə nəyi nəzərdə tutursunuz? Paylaşımlar vaxtı-vaxtında olunmalıdır, müştərilərə vaxtında cavab yazılmalıdır. Onda sosial medyamız davamlı şəkildə aktiv görsənəndə Instagram alqoritması deyə bir şeydir. Səhifə aktiv olduqda sizin şəkillər kəşfələrə düşür. Digər platformalarda bəs? Digər platformalarda Facebookda, Instagram. Bugünkü gün Azərbaycanda daha çox Instagram platforması istifadə olunduğu üçün belə deyək də, reklam işləri daha çox o işdə sahəsi üzrə getdiyi üçün bizim cəmiyyətdə bu dəqiqə Instagram daha çox platforması işləyir biznes sahəsində. Amma bəzi sahələr var ki, məsəl üçün tikinti şirkətləridir, böyük bir firmalardır. Onlar Facebook üzərində də məsəl üçün reklamlarını idarə eləmək istəyirlər və yaxud da idarə elətdirirlər. Biz o işləri də məsəl üçün görürük. Məsəl üçün, Facebookda reklam qoymaqdır və yaxud da ki, hər hansısa bir səhifəni açmaq, orada şəkillər paylaşmaqdır, çəkiliş eləməkdir. Ən əsası, yəni, səhifəni açmışsınızsa, aktiv olmalısınız. Sosial media platformalarının biznes istiqamətindən istifadəsi ilə bağlı danışdınız. Amma fərdi istifadə üçün də məsləhətlərinizi almaq istəyərdik sizdən? Fərdi istifadə üçün, belə deyək də, bugünkü günü fərdi istifadə üçün onu deyə bilərəm ki, bağlanmış olarsa və yaxud da ki, məsələn, səhifəsində hər hansı bir problem olarsa, uğurlanarsa, ondan sonra hər hansısa bir şey şəxsi səhifədə onları narahat edərsə, onu belə deyək də, bizə müraciət edə bilərlər, biz də onlara, məsəl üçün, ona köməkliyi göstərdə bilərik. Yəni, fərdi Instagramda ən çox insanlar nə üçün, belə deyək, bizə müraciət edirlər? Bizə müraciət edirlər, ya səhifələr bağlanır, ya da şifrələr unudulur, başqa yəni fərdi səhifələr haqqında nəsə baş olmur. Geri dönüşlər almadıqları zaman, məsəl üçün ki, müəyyən bir kontent yaradırlar, video çəkirlər, istər TikTokda, istər Facebook, Instagramda paylaşırlar və bu gözləntinin aşağısında bir diqqət görünür. Bunu ilə bağlı, yəni reklama qoymadan, biznes tərəfindən istifadə etmədən hansı hallarda? Mən sizi başa düşdüm. Sualınızı. Sual, baxın, belədir. Mən xoşum gəlir bu sualdan, əsasən. İnsanlar deyir ki, məsəl üçün, biz səhifə açırıq, blogger kimi işlətmək istəyirik. Məsəl üçün, like az gəlir və yaxud da ki, necə deyim, görüntüləmə az gəlir. Məsəl üçün, belə bir alqoritma qurulub ki, Instagramda. Əgər siz bizneslə məşğulsunuzsa, sizin səhifəniz onsuz da reklam işi görməsəz, yəni like az gələcək. Ola bilər 500 min izləyiciniz var və 500 min orijinaldır və siz hər hansı biznes işi ilə məşğulsunuzsa, orada sizə 30-40-50 like gələ bilər. Bəzən şəkilləri kəşfədə düşə bilər, bu 1000 də gələ bilər, 2000 də gələ bilər. Amma blogger səhifəsi elə bir şeydir ki, orada ücret satış və yaxud da ki, belə deyək də, biznes alqoritması olmadığı üçün Instagram onu hər zaman
qarşıya atır. Yəni şəxsi hesab kimi qarşıya atır. Maraqlı məqamlardan. Hə, maraqlı məsəl üçün paylaşımlar eləyir. Onu blogger kimi, yəni alqoritma tutub da, başa düşdünüz? Yəni o səhifə alqoritması blogger kimi və onun hər hansı bir paylaşdığı bir belə deyək, sadə paylaşım belə, yəni kəşfiyyata düşür və yaxud da ki, izləyicilər tərəfindən məsəl üçün bəyənilir, baxılır, yorumlar atılır. Niyə? Çünki insanlara o şəxs maraqlıdır. Amma bir şəxs maraqlı olanda da səhifə alqoritması avtomatik kəşfiyyətdə olur. Tez-tez alqoritmadan bu ifadənin istifadə edirsiniz. Zəhmət olmasa bu ifadənin açıqlamasını verə bilərsinizmi? Alqoritma dedikdə nə nəzərdə tutursunuz? Alqoritma bilirsiniz nədir? Sizi izləyən kütlə alqoritmadır. Və orada da sizi... Bəzən olur ki, sizi izləməyən kütlənin də qarşısına çıxardır. Bu proses necə baş verir bəs? Kəşfiyyətə düşürsünüz də. Nəyin əsasında? Səhifəniz aktivliyində, şəkiliniz like gələndə və yaxud da yorum daha çox gələndə avtomatik sizin səhifə şəkiliniz kəşfiyyətdə olur. Ola bilər sizin bir şəkiliniz də olsun, ola bilər sizin 10 şəkiliniz də olsun. Yəni bu, belə deyək də, siz fikir vermirsiniz ki, blogerlərin məsəl üçün səhifələri hər zaman kəşfiyyətdədir. Bu strategiyaları hazırlayanda Nəvai bəy, hansı xətalara yol verilir? Məsəl üçün, xətaları biznes cəhətdən deyirsiniz, yoxsa şəxsi, məsəl üçün... İkisində də cavab verməyinizi istəyərdim. Aha, tamam. İki istiqamətdə də. Şəxsi səhifələrdə, belə deyək də, insanlar çox vaxt belə xətalara yol verir ki, işlətmədikləri meylə və yaxud da nömrəyə səhifə açırlar, sonra da səhifələrindən çıxış edirlər, səhifələrini tapa bilmirlər. Ondan sonra bizə müraciət edirlər, biz də onların problemini həll etməyə çalışırıq qısa bir zamanda. Biznes səhifələrində də ki, insanlar elə səhifəni açır, şəkil paylaşır, nömrə qoyur və reklam verməyə çalışır, nəticə əldə eləmirlər. Orada da müəyyən səhvlər edirlər. Səhvlər də odur ki, məsəl üçün, alqoritma, yəni hədəf kütlə, onlara lazım olan kütlənin qarşısına uyğun qoymurlar reklam. Başa düşdü, sonra da nəticə əldə eləmirlər və çəkişdən də çox şey asılıdır. Məsəl üçün, məhsulu təqdim eləməkdən də çox şey asılıdır. Məsəl üçün, belə deyək də, bu stəkanı bu stolun üstündə çəkib qoyanda reklama daha az nəticə ala bilər. Amma hər hansısa bir şəxs bu stəkan haqqında məlumat verib və yaxud da o şəkilin altında və yaxud da videonun altında ətraflı şəkildə mətin yazanda insanları daha çox cəlb edir və insanlar avtomatik şey orada oxuduqları və yaxud da eşitdiklərini beyinlərində analiz edirlər. Avtomatik bilirlərinə sual vermək lazımdır. Əlavə suallar vermirlər. Və orada da real müştəri belə deyək də, 50%-dir. Bəzən olur ki, həmin o səhifənin izləyicilərində və yaxud da ki, müştərilərdə sual yaratmaq xarakteri də mətnlər qeyd olunur. Hər şey açıqlamağa ehtiyac duymurlar. Çünki soruşduqca mesajlaşma gəldikcə həmin səhifənin aktivliyi artır, elədirmi? Bunun bariz nümunəsi qiymət yazılmamağı ilə bağlıdır. Bəli, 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 bəli. Onun daha çox insanlar, belə deyək də, səhifə işlədənlər var ki, səhifənin kəşfiyyətə düşməsi üçün daha çox yorum atılmalı lazım olduğu üçün, məsələn, qayd eləməsi üçün insanlar orada yorum atırlar və yaxud da qayd edirlər, avtomatik şəkil, video kəşfiyyətə düşür və insanlar orada cavab yazırlar. Amma direktdə yazırlar. İnsanlar bu variantı səhifələrinin daha çox aktivliyi üçün istifadə edirlər. Bəziləri də var ki, promo ilə açıqlamanı yazırlar ki, müştəriləri belə deyək də, çox da incitməsinlər. Nəvai bəy, bəzən olur ki, buna SMM işində panel də deyirlər. Bəli, bəli. Takipçi sayı artırmaq üçün düzgün hansı strategiyanı seçmək lazımdır? Bugünkü günü takipçi artırmaq üçün insanlarımız, bilirsiniz də, yəni bu insanlar istəyir ki, takipçi daha tez artsın və müştərilər də hər zaman fikir vermişsiniz, takipçi daha çox olan səhifələrə ehtimad edirlər. Amma bunun üçün də bəzi biznes sahəsində olan insanlar səhv addımlar atır, səhifələrinə panel vurdururlar. Panel ona görə vurdururlar ki, səhifələr böyük görsənsin, amma bilmirlər ki, səhifənin alqoritmasını, yəni kəşf edin, təmiz bağlayır həmin o panel. Zədəliyirlər. Panel dedikdə nə nəzərdə tuturuq? Yəni, onu zəhmət olmasa izah edeyim. Yəni, həmin o takipçilər real takipçilərdir mi? Yoxsa necə? Onlar hamısı xarici takipçilərdir, yəni fake takipçilərdir. Müəyyən vaxtdan sonra onlar yavaş-yavaş itməyə başlayır. Aha. Məsəl üçün, onların qarantililəri də var. Məsəl üçün, takipçilər 365 gün qaranti verirlər ki, məsələn, düşmür. Bəzələr var qarantisizdir, buradan vurursan. Məsəl üçün, paneli 3 dəqiqədən sonra baxırsan ki, səhifə yəni 5, 10 min vurmuşsanızda 5 min qalır.
Qalsa belə takipçilər 365 gün deyək ki, həmin o takipçilər nə qədər, həmin o takipçilərin nə qədər maraqlıdır həmin o səhifə? Demək olar ki, heç bir maraq yoxdur. Heç bir maraq yoxdur. Heç bir dəfə girib baxa bilmərsiniz ki, hər hansısa bir storiyə baxış olunub və yaxud da şəkiliniz bəyənilib o panel takipçilər tərəfindən. Yəni panel səhifəyə bir başa ziyan olan bir şeydir. Amma belə deyək də, bizim bəzi müştərilərimiz var ki, onlar onu istəyəndə biz onları şey, hər tərəfi başa salandan sonra, əgər yenə də istəyirlərsə, köməkli göstərdirik. Bəzən elə olur ki, hətta reklam hesabına belə təsir edir. Kəşfedin, yəni bu 100%-100% bağlayır. Kəşfedi 100%-100% bağlayır ki, yəni birdən-birə səhifədə artım olursa 24-48 saat. Alqoritm bunu saxtakarlıq kimi görür. Bəli, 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 bəli. Və sənin səhifəvi spam deyilən bir şey, belə deyək də, spam deyilən bir qutuya atır. Məhdudiyyət verir. Bəli, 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 bəli. Məhdudiyyətə salır. Amma sıfırdan səhifə açıb işlətsəz, yaxşı çəkiliş eləsəz, məsəl üçün belə deyək də, səhifəni gözəl idarə eləsəz, əlbəttə ki, sizin şəkillər, məsəl üçün, kəşfiyyətdə də olacaq, reklamlarınızı da yaxşı tutacaq və səhifəviz sürətli şəkildə, əgər 2 ay ərzində mən deyən şəkildə işlətsəz, təbii ki, 10 mini keçəcək. Baxır da sahədən sahəyə fərq də var axı. Məsələn? Hə, məsəl üçün, uşaq geyimi var idi bizim dostumuz, adını çəkmirəm, o 2 aya 10 mini vurubdur. Yəni, belə deyək, güclü reklam qoymamışıq amma, belə deyək də, 700-600 dolar civarında reklam qoymuşuq. Çəkiliş, yəni, super olduğu üçün, ona görə də, yəni, müştərilər axın gəlir. Axın eləyirlər. Məsələ burasındadır ki, baş verən xətalardan biri də bu, indi artıq səngiyib həmin o məsələlər, amma bir müddət əvvəl, bir ilə yaxına qədər əvvəl oyunlar, dəbdə idi, takipçi artırmaq üçün. Onun barəsində istəyərdim danışaq. Belə deyək də, o GVBay keçirilməsi, yəni orijinal şəkildə Azərbaycan istatistikası, belə deyək, səhifədə istatistika 95%, 99% Azərbaycanını göstərdi GVBay qoşulanda. Amma paneldən heç bir fərqi yoxdur. Səbəb soruşursanız niyə? Səbəb odur ki, məsəl üçün, mən və mənim ətrafım hələsi 10 dənə səhifə açıb, GVBay-ə qoşulur. Və GVBay-ə qoşulandan sonra səhifədən istifadə eləmir. Və sizin səhifə... Buna ölü səhifələr deyirlər. Bəli, ölü səhifə. Müəyyən vaxtdan sonra da o səhifələr onunsa da silinir. Instagramda bir alqoritm var ki, məsələn, müəyyən vaxtdan sonra səhifə əgər istifadə olunmursa, səhifə bağlanır. Bir il və yaxud da il yarımdan sonra. Elə səhifələr var, düzdür, çoxdan 2015-dən açıqdır, amma bağlanmır, 2012-dən açıq bağlanmır. Çünki orada bir şəkil var, amma bunlar açdığı səhifəyə nə şəkil qoyurlar, nə belə deyim, profil şəkil paylaşırlar. Instagram özü də bunu fake səhifə kimi tanıyır. Bəli. Və yenə də deyirəm, bir gün içində səhifənin birdən-birə artması deməkdir ki, sizin səhifəvizin spama doğru getməsidir. Əlbəttə. YouTube platformasında bəs fəaliyyəti necə yönləndirmək olar? İlkin mərhələdə YouTube səhifəsi açmaq, daha sonra oradan pul qazanacaq mərhələyə gəlib çıxmaq və daha sonra isə pul qazana bilmək. Bu barədə istəyərdim danışaq, olarmı? Aha, bəli, YouTube sahəsində onu deyə bilərəm ki, YouTube sahəsində çəkişlər də orada hər bir platformada olduğu kimi, orada da çəkişlər önəmlidir. YouTube platformasında əgər pul qazanmaq istəyirsinizsə, müəyyən proseslər var ki, onları keçməlisiniz, onları da düzgün şəkildə keçsiniz, əgər siz oradan pul qazanmağa başlayarsınız, orada da 4000 saat lazımdır izlənməsi. 4000 saat lazımdır ki, izlənməsi müəyyən proseslərdən sonra siz oradan pul qazanırsınız. Orada da, məsəl üçün, belə deyək, aktivliyi artırmaqdan ötürü reklam hesablarından istifadə edə bilərsiniz ki, orada da reklamlar yaxşı effekt verir, səhifəvizə izləyici və yaxud da ki, baxış gətirir. Taksi şirkətləri daha çox istifadə edir YouTube reklamlarından və yaxud da ki... İndi azalıb biraz açığı. Bəli, bəli. İndi azalmalar, düz deyirsiniz, azalmalar. Az çıxır qabağımıza. Daha çox iqra platformalarda, YouTube platformalarında reklam olunur. Yəni, bizdə hal-hazırda Azərbaycanın YouTube reklamından istifadə edən kütlə çox azdır. Yəni, ona görə də biz onlarda YouTube-da, yəni, redki şəkillərdə müştəri bizə müraciət edir ki, məsəl üçün, bizim reklamımızı YouTube-da istəyirik, getsin və biz də onları köməkli göstərdirik. Amma ki, YouTube-da izləyici bəyəni qazanmaq biraz
Çətindir. Çətindir. Məsələ burasındadır ki, araşdırmalarım zamanı göstərilən istiqamətlərdən ən birincisi YouTube səhifənizin dağınıq videolar paylaşmamaqdır. Yəni, bir istiqamət tutaraq, bəli, həmin o mövzu ilə bağlı izləyiciyə hər dəfə həmin o mövzu ilə bağlı məlumat ötürməkdir. İstər bu səhifə incəsənətlə bağlıdır, kitabla bağlıdır, bəli, yaxud bəli, kriminalla bağlıdır. Həmişə həmin o mövzularda kontent hazırlamaqla bağlıdır. Bəli. Və shortsların əhəmiyyəti barəsində. Kəşfədə daha çox qısa videolar düşür və daha çox qısa videolara baxılır. Yəni, hətta YouTube özü də önərir ki, daha çox, əgər baxış istəyirsinizsə, qısa videolar daha çox effekt verir YouTube-da. YouTube-da da bilirsiniz də, yəni reklam vermək üçün yəni Google vacibdir. Google vacib olduğu üçün də yəni Google-a bağlanmalıdır ki, reklamınız getsin. Google-da da ki, reklamlar, biznes reklamları daha çox istifadə olunur. Məsələn, tikinti şirkətləridir, böyük bir şirkətlərdir. Daha çox Google-dan istifadə edirlər və yaxud da Google-da istəyirlər ki, adlar yazılımda birinci çıxsın. Və yaxud da ünvanların dəqiq çıxmağını istəyirlər. Google-da da yəni, bugünkü günü reklamları qoymaq, istifadə etmək mümkündür. Bloggerlərin YouTube-la bağlı reklamları azdır. Buna ehtiyac duymurlar özləri də, elədirmi? Yoxsa elə bloggerlər özləri insanlardan reklam götürürlər. Niyə reklama qoysunlar ki? Məncə bloggerlər bilirlər ki, Instagram platforması kimi YouTube platforması sadə deyil. Ona görə də, yəni, bəzən elələr var ki, YouTube platformasından istifadə edib, heç bir şey əldə edə bilməyiblər və bağlayıblar, yəni istifadə eləməyiblər. İstifadə eləməyiblər. Bəli. İnfluencerlarla iş birliyini necə dəyərləndirirsiniz, necə istifadə olunmalıdır onlardan? Baxın, mən sizə bir söz deyim, çox yaxşı yerə toxundunuz. Yəni, belə deyək, hər hansısa bir bloggerə, belə deyək, müəyyən məbləğ verib, hər hansı biznesiz istifadəyə reklam etdirə bilərsiniz. Amma ki, onu mən tövsiyə edirəm ki, o bloggerə verməkdənsə Instagramın elə özünə ödəyib daha çox sizə lazım olan bunun işlərlə əldə edə bilərsiniz. Bunun niyə üstünlüyünü bu istiqamətdə görürsünüz? Maraqlıdır. Səbəb odur ki, məsəl üçün, blogger... Onun da bir kütləsi var, blogger kimi sizin məhsulu təqdim edəcək Azərbaycan daxilində. Həmin tamam. Mən sizi çox gözəl başa düşdüm. Mən bugünkü günü bunu özümdən demədiyim üçün deyirəm. Müəyyən bizdə şirkətlər var ki, bloggerlərdən, məsəl üçün, reklam istifadə ediblər, reklam veriblər, amma ki, nəticə olmayıb və yaxud da izləyici çox-çox az gəlib. Ona görə də balaca məbləğlərdən getmir söhbət. O həmin məbləği əgər Instagramın özün üçün ayırıb reklam buraxsaz, mən sizə deyirəm ki, 99% daha çox nəticə əldə edəcəksiniz. Mütəxəssis deyirsə, biz üstünə bir söz demirik, amma deyəcəyimiz... İndi baxır, hansı blogger indi bizdə mağaza açır və yaxud da hər hansısa bir biznesmenlə ortaq olur biznesə, hə, o şəkildə reklam edəndə əlbəttə effektli olur. Amma, məsəl üçün, mən sizi aparıb bugünkü günü müəyyən büdcə verirəm və o büdcəni siz bilənən 24 saatlıq və yaxud da bir günlük, məsəl üçün, reklam edirsiniz. Əlbəttə, onun reklamı ilə daimi elədiyiniz reklamda müəyyən fərq olacaq, başa düşdünüz. Yəni, biri var, mən bunu 24 saat paylaşım, effekt əlbəttə daha az olacaq. Amma biri də var ki, məsəl üçün, mən müəyyən bir gündən bir və yaxud da ki, hər gün bir biznes haqqında paylaşım edir, əlbəttə ki, o effektli olacaq. Effekt olacaq. Yəni, influencerların öz biznesi olduqda daha çox effekt verir, nəinki başqa biznesi bəli, təqdim etdiyicə. Bəli, bəli. Olar şəxsə inanır. Hı-hı. Belə deyək, bugünkü günü Instagram alqoritması da belədir. Yəni, şəxsə daha çox önəm verir ki, nəinki, məsəl üçün, biznesə. Şəxsə o demək, onu demək istəyirəm, açıqlamasını vermək istəyirəm ki, şəxs o deməkdir ki, yəni, biri var, məsəl üçün, mən öz şəkilimi paylaşım, biri də var ki, məsəl üçün, hər hansı bir boş paltanın şəkilini paylaşım. Daha çox, məsəl üçün, şəxsə, yəni, belə deyək, üzə bəli, daha çox bəyəni gələcək və yaxud da yorum gələcək və yaxud da qayıt gələcək. Başa düşdünüz bu şəkildə. Qısa bir fasiləmiz var, Nəvai bəy. Qısa buyurun, bir fasiləyə ayrılırıq, yenidən qayıdırıq studiyamıza. Qeyd edeyim ki, 14 TV-nin efirində söz səndə verilişini izləyirsiniz. Maraqlı mövzulardan birini müzakirə edirik. SMM xidməti barəsində danışırıq. Bu mövzuda studiyamızın qonağı sosial media mütəxəssisi Nəvai Qasımlıdır. Qısa bir fasilədən sonra yenidən qayıdırıq studiyamıza.
Fasiləmiz artıq yekunlaşdı. Qeyd edeyim ki, 14 TV-nin efirində söz səndə verilişini izləyirsiniz. Verilişimizin bu dəfəki maraqlı mövzusu SMM barəsindədir. Sosial media marketingi. Bu mövzuda studiyamızın qonağı mütəxəssis Nəvai Qasımlıdır. İkinci hissədə özünüz necə hiss edirsiniz, Nəvai bəy? Çox yaxşı. Bir daha təşəkkür edirəm gəldiyiniz üçün, vaxt ayırdığınız üçün və maraqlı mövzulara toxunursunuz, bizimlə biliklərinizi bölüşürsünüz. Növbəti sualım bundan ibarətdir ki, trendlərə uyğun kontentlər hazırlanması sosial mediada nə qədər effektivdir? Trendlərə daha çox TikTok platformasında daha çox nəticə əldə edir trendlərə qoşulanda. Çünki belə deyək də, trendlər TikTokda daha çox kəşfədə düşür, platformada daha çox istifadə olunur. Instagramda trendlərə hər hansı bir trendə qoşulanda daha çox belə deyək də, dünya səviyyəsində hər hansı bir trend olanda daha çox Instagramda qoşulur. Yəni belə Instagramda hər hansı bir trendi görməmişəm ki, trendə qoşulursun, oradan nəsə güclü bir şey əldə olunsun. Yəni Facebook isə bu trendlə bağlı heç bir daha çox nə demək istəyirəm? Facebook platforması daha çox orta yaşlılar istifadə edir. Belə deyək də, gənc nəsil Instagramdan daha çox istifadə edir. Amma orta yaş nəsillər daha çox Facebookdan istifadə edir. Daha ciddi işlərə yanaşan və yaxud da ki, məsəl üçün, belə deyək də, siz məndən soruşsanız, bina harada daha çox sata bilərik? Bina satışı, belə deyək. Mən sizə deyirəm ki, Facebookda daha çox satılar ki, nəinki Instagramda. Bəli. Çünki elə tipli insanlar, elə arqoritmədə olan insanlar daha çox Facebookdan istifadə edirlər. Trendlərlə bağlı danışanda TikTok platformasını qeyd elədiniz. Orada bəs biznes fəaliyyəti göstərmək, satış etmək nə qədər effektivdir? Çünki əlbəttə, çoxdur satış edənlər də bəli. Yəni, TikTok platformasında bizim biznes sahəsində daha çox köməkli göstərdir, deyə bilərəm. Çünki insanlar orada fərqli çəkişlər edib, platformada paylaşırlar və ondan kəşfədə düşürlər. Və ancaq o şəkildə ilərləyə bilirlər. Bugünkü günü amma TikTokda başqa cür yəni ilərləmək və yaxud da qabağa getmək olmaz. Niyə? Səbəb odur ki, TikTokda reklam algoritması yoxdur. Hal-hazırda Azərbaycanda yoxdur. Müəyyən ölkələrdə var, Azərbaycanda yoxdur. Yəni, o, reklam algoritması dediyinə nəzər tutursunuz? Yəni, reklam hesabı yoxdur, reklam qoymaq olmur. Aha, amma var əslində. Var, amma Azərbaycanda yoxdur. Hal-hazırda Azərbaycanda yoxdur. Mən bilən Azərbaycanda yoxdur, başqa ölkələrdə var. Amma bu yaxınlarda mən izləmişdim. Türkiyədə də var. Reklam algoritması. Bu yaxınlarda izləmişdim, 3 saniyə geyimi reklam edir xanım və həmin xanımın aylıq gəliri... Bəli? 500 milyon izləyicisi. 500 milyon izləyicisi var. Aylıq gəliri açığı çox yüksək idi. Rəqəm olaraq indi hal-hazırda yadımda deyil. 15 günə 15 milyon. 15 günə 15 milyon. Bəli. Yəni, bir aya 30 milyon dollar qazanacaq. TikTok bağladı həmin hesabı, yəqin ki, xəbərimiz var. Bağladı. Sonra digər hesablardan açdığı da... Yenə də bağladı, hamısını bağladı. Yenə də bağladı. Səbəbi də odur ki, markalar tərəfindən şikayət olunub. Markalar tərəfindən şikayət olunduğuna görə avtomatik TikTok onu bağlamalıdır. Çünki markalar TikTok platformasını avtomatik məhkəməyə verə bilərdir. Və həmin o qədər tələbat var idi ki, həmin o xanımın reklam etməsini artıq çatdırmırdı. Hər məhsulu 3 saniyədən artıq göstərmirdi. Reklam paylaşılan zaman həmin reklamın bir nəfərin qarşısına çox çıxarılması həmin alqoritmanın bu bir təzyiq kimi göstərir. Həmin insan bəzən olur ki, bezir həmin o reklamdan, görmək istəmir. Bunu tənzimləmək olurmu? Məsəl üçün, hər insanın qarşısına ən azı bir uzaq başı iki dəfə çıxarsın reklamı. Maraqlıdırsa, izləyəcək və yaxud sifariş verəcək, sonra verməyəcək. O dəfələrlə həmin reklamı çıxardıqda insan özünü bir təzyiq altında da hiss edir. Həmin şeyi məhsulu alacağı təqdirdə də almamağa gəlir. Bəli, bəli. Yəni, bunlar orada alqoritmada seçmək olur. Bir insanın, bir profilin qabağına neçə dəfə çıxmaq istəyirsənsə, əgər platformada belə deyək, sənin məhsulun bir insanın bir profilin qabağına iki dəfə çıxsın və yaxud da üç dəfə çıxsın, hətta bunu da seçmək olur Facebook, Instagram. Instagramda yox, Facebook alqoritmasında seçmək olur. Facebookda da çeliz Instagramda reklam vermək olur. Yəni, belə deyək də, bugünkü günü daha çox insanlar Instagram alqoritmasından istifadə edirlər və orada da, belə deyək, iki dənə statistik olur. Məsəl üçün, biri 7000 olur, biri 10000 olur. 7000 o deməkdir ki, yəni toplam 7000 adamın qabağına çıxıb, amma
10 min dəfə belediyyətdə elə olub ki, məsələn, bir adamın qabağına 2 dəfə çıxıb, 3 dəfə çıxıb, ona görə də o yuxarıda da 10 min yazılır, başa düşdünüz. Amma yekunda 7 min adamın qabağına çıxıb. O siz deyiniz kimi, bir belediyyətdə bir elə olub ki, məsələn, bir profilin qabağına 2 dəfə çıxıb, 3 dəfə çıxıb və o da onu göstərsə 10 min göstərir. 7 min erişim. Erişim o deməkdir, 7 min yəni izləyicilər 10 min də göstərilir. Yəni 10 min dəfə göstərilib 7 min izləyici filə bu şəkildə. Bəs analitikanı qeyd etdiniz. Həmin o analitikanın sosial mediada nə qədər önəmi var reklamda? Əlbəttə çox var. Çox var necə? Bugünkü günü Facebook bizə geniş bir platforma verib ki, siz məhsulunuzu istədiyiniz kimi təqdim edə bilərsiniz. Əgər, məsəl üçün, belə deyək də, biz maşın alıb satırıqsa, biz orada o şey maşın səhifələrinə uyğun izləyicilər tapmalıyıq. Başa düşdünüz. Bunun üçün hətta bizə Facebook, əgər belə deyək, Azərbaycanda hər hansı bir səhifə varsa, orada maşın satılıb, maşın alınırsa, hətta biz orada elə bir alqoritma qura bilərik ki, həmin o səhifənin izləyicilərinin qabağına çıxa bilər bizim reklamımız. Hətta bu da mümkündür. Bəli, bəli, bu da mümkündür. Orada, məsəl üçün, belə deyək də, bizim işimizə uyğun Facebook-da hətta bizə orada interestlər, yəni maraqlar verir ki, siz hər hansısa bir işlə məşğul olursunuzsa, ona uyğun biz interestlər yazırıq. Paltar satırıqsa, məsəl üçün, oraya geyim yazırıq. Qadın paltarı satırıqsa, oraya xanım yazırıq. Məsəl üçün, belə deyək də, saç kəsiriksə, oraya bərbər yazırıq. Belə deyək də, biz əgər reklam veririksə, nəticə əldə eləməliyik. Bəli. Amma insanlar var ki, necə gəldi reklam qoyurlar və heç bir şey əldə eləmirlər. Sonra deyirlər ki, məsəl üçün, biz heç nə əldə edə bilmədik. İndi növbəti sualım açığı gəldiyiniz bu son cümlə ilə bağlı idi. İnsanlar sosial mediada reklam zamanı niyə mütəxəssisə müraciət etməlidirlər? Baxın, mən sizə bir söz deyim. Mütəxəssisə ona görə müraciət eləməlidirlər ki, reklamları onların istədiklər müştərilərin qabağına çıxması üçün və yaxud da istədiklərinin uyğun getməsi üçün az büdcə ilə daha çox satış eləmək üçün və yaxud da az büdcə ilə daha çox iş görmək üçün bizə müraciət eləməlidir. Biz onlara, onlar üçün onlara uyğun, onların biznesinə uyğun müştərilər tapıb veririk. Onlar isə otomatik qoyurlar reklamı. Onlar hər hansı bir qabağına, məsələn, müştərilərin qabağına çıxır. O da ki, məsələn, biri, belə deyək, hər hansı başqa bir şeylə maraqlanır. Amma gəlib sizin səhifəniz çıxırıb, ona maraqsızdır o, keçəcək. Amma biz onlara uyğun müştərilər tapırıq, alqoritmə. Bəzi müştərilər var ki, deyirlər ki, nəticə yox deyək. Bu nəticə yoxdur deyəndə hər tərəfi baxmaq lazımdır da, məsəl üçün. Biz reklam qoyuruq, düzdür. Məsələn, 10 dollara verir sizə 50 dənə mesaj, düzdür. Və 50 dənə müştəridən, 50 dənə müştəridən siz nəsə əldə edə bilmirsinizsə, o işi reklam qoyanın problemi deyil. Və yaxud da sosial media uzmanının problemi deyil. Demək, ya sizin məhsulunuzda problem var, ya müştəri ilə düzgün danışılmır. Kommunikasiya qurulmur. Bəli, bəli, bəli. Və bizim cəmiyyətdə belə bir şey var ki, hər şeyi reklam verəndən və yaxud da sosial media uzmanından gözləyirlər. Axı, burada elə bir sadə şeylər var ki, bunlar siz özünüzdə istifadə edilməlisiniz. Məsələ burasındadır ki, həmin o məhsulun çəkilişi, şəkillərinin, videosunun çəkilişi, çəkiliş keyfiyyətindən də əlavə həmin o ssenarinin qurulması, təqdim olunması, həmin o videonun rənglənməsi, bunların hamısı da önəm daşıyır. Elədir mi? Bəli, bəli. Bu, bunlar da SMM işinə daxildir mi? Bəli, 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 bəli. Bəli. O işin marketingdir. Marketingdən sosial media uzmanı başqa-başqa şeylərdir. Marketing odur ki, belə deyək, ideya verir, hər hansısa məhsulu təqdim etmək üçün müəyyən proseslər istifadə edir və pazarlama da bizim işimizdir, belə deyək, sosial media üzərindən pazarlama bizim işimizdir, cəmiyyət üzərindən də, məsəl üçün, pazarlama marketinglərin işidir, məsəl üçün, çöldə bir bot və yaxud da ki, mağazan qarşısındakı, məsəl üçün, vitrin. Bax, bu marketing işləri. Bunların ikisini bir şirkətdə birləşdirə bilmirsiniz mi siz? Əlbəttə birləşdirə bilərik. Onun üçün, yəni, belə deyək də, yəni, müəyyən işlər görmək lazımdır, müəyyən insanlarla, məsəl üçün, tanış olmaq lazımdır ki, yəni, biz onlarla əməkdaşlıq eləyə bu işləri onlarla davam... Tamaşıçılar üçün maraqlı suallardan biri də təhlükəsizliyi ilə bağlıdır. Profillərin təhlükəsizliyi ilə bağlıdır ki, elə birinci növbədə oğurlanmasın. Məsəl üçün, böyük səhifələr, böyük satış səhifələri bəzən olur ki, oğurlanır və özləri üçün istifadə edirlər həmin o
hakerlər bu təhlükəsizliklə bağlı hansı tədbirlər görməlidirlər? Mən həmin izləyicilərə demək istəyirəm ki, şad xəbərim var həmin izləyicilərə. Yəni bu gündən sonra deyəndə ki, bir neçə ay önce əvvəlki kimi Instagrama girib, yəni oğurlamaq və yaxud da şifrəsini dəyişib hər hansısa bir şey eləmək olmur. Səbəbi odur ki, Instagramda güncəlləmə gəlib. Güncəlləmə belə bir şeydir ki, mən sizin səhifənizə öz telefonumda daxil oldumsa, mən həmin dəqiqə onun nə şifrəsini dəyişə bilərəm, nə mailini dəyişə bilərəm, nə nömrəsini dəyişə bilərəm, nə də ki, özümdən əlavə olaraq təhlükəsizlik hər hansısa bir proqramı qoşa bilmərəm. Səbəbi odur ki, mən əgər birinci dəfədə girmişəmsə həmin səhifəyə, ən azı mən o səhifədə 2 və yaxud da 3 gün olmalıyam ki, müəyyən vaxtdan sonra mən onun şifrəsini, mailini və yaxud da ki, nömrəsini dəyişim. Təhlükəsizlik hər hansısa bir proqramı bağlayım. Əgər 2 gündə siz bilmirsinizsə, sizin səhifənizdə hər hansısa bir fərqli var və yaxud da sizdən başqa kimsə girib, ondan sonra o sizin səhifənizə uğramaq. Çünki başqa telefondan və yaxud da ki, kompüterdən daxil olduqda bildiriş də gəlir ən azından ki. Bəli, bəli. O bildirişi girib silmək də olur, amma ki, yəni gəlir. Gəlməyinə gəlir. Amma girən şəxs girib silə bilər də o bildirişi. Əgər meylə bağlısa, meylə gəlib, meylə də heç bir şey eləmək olmur. Bu təhlükəsizliyin ikili açarla bağlı, onunla bağlı istəyirəm. İki faktorlu gözəl bir uygulamadır, çox yaxşı uygulamadır. Bunu daha çox nömrəvizə bağlasaq daha yaxşıdır. Hər hansı bir proqramdan istifadə edirsiniz, əgər proqramdan istifadə edirsinizsə, o proqram hər hansı telefonunuzu itirə bilərsiniz və yaxud da format ola bilər, o proqramda ücəyə gedir sizin bütün təhlükəsizliyi kodlarınız. Amma nömrəvizə bağlı olanda Instagram, Facebook tərəfindən sizə avtomatik o nömrəvizə güvənlik kodları gəlir. Hashtaglərlə bağlı sualım var idi. Lazımdırmı onlardan istifadə eləmək və necə istifadə eləmək lazımdır? Lazımdırsa əgər. Əgər hashtaglərdən istifadə eləmək lazımdır. Lazımdır, amma ki, çalışın reklam verdiyiniz postların altından hashtag istifadə eləmək. Aha, niyə görə? Çünki, belə deyək, reklam hesabınızda problem də yarana bilər, reklamlarınız dayana da bilər. Instagram alqoritmasında belə bir şey var ki, məsələn, hashtaglardan daha çox istifadə edəndə reklam hesabında hər hansısa problem yaranır. Bəs blogerlər istifadə etdiyicə nə baş verir? Blogerlər istifadə edə bilərlər. Nə baş verir əslində? Yəni, o önərmək üçün, təqdim etmək üçün bir yəni, hər hansısa bir hashtag izləyiriksə, məsələn, mən hər hansısa bir hashtag izləyirəm. Bəli. Hashtag da, məsələn, belə deyək, hər hansısa bir platformada bir şəxsin şəklinin altında yazılıbsa, avtomatik o gəlir mənim qabağıma çıxır. Yəni, belə deyək də, sizin postunuz daha çox insana çatsın, hətta sizə izləməyənlərə çatsın deyə bəzən hashtaglar istifadə etmək mümkündür. Və yaxud da özün üçün bir dənə hashtag da yarada bilərsən ki, o ən uzaq sizə məxsus olsun. Səhifəviz bağlansa belə və yaxud da istəsə belə hashtagdə bütün postlarınız qalır və yaxud ki, buradan götürə bilirsiniz də. Təşəkkür edirəm dəyərli məlumatlarınıza görə və qısaca istəyərdim verilişimizin sonunda sosial media marketing mütəxəssisi olmaq istəyənlərə tövsiyələrinizi alaq və verilişi yekunlaşdıraq. Daha çox mən istəyərəm ki, onlar özləri araşdırsınlar, özləri öyrənsinlər. Yəni burada belə deyək, kömək zat lazım olduqda bizə də müraciət edə bilərlər, biz onlara köməyi göstərə bilərik. Yəni belə deyim də, bəzi gənclər var ki, bu işlə məşğul olmaq istəyirlər, vaxtı gedirlər, öyrənirlər, gəlirlər, sonra da bizdən öyrənmək istiqamət almaq istəyirlər ki, biz bunu harada səhv edirik. Sadə şeylərdə çox səhvlər edirlər. Mən ona görə də onlara tövsiyə edirəm ki, özləri də araşdırsınlar. Məsələn, öyrənmək istədikləri şeyləri hər hansı bir kursa gedərək öyrənirlərsə, gəlsinlər özləri də avtomatik onları araşdırsınlar. Onların dedikləri ilə yəni kifayətlənməsinlər. Yekunlaşmasınlar. Bəli, yekunlaşmasınlar. Çünki belə deyək də, samanlıqda iynə axtarmaq kimi bir şeydir bu platforma. Bəli. Axtardıqsan, nəsə yeni şey kəşf edirsən. Onun üçün deyirəm. Yəni, maraqları varsa təkcə maliyyə xətrinə yox, maraqları da varsa yönəlsinlər. Bəli, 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 maraqlar da varsa. Maliyyə xətrinə yönələcəklərsə, yəni, belə deyək də, 2 il, 3 il, yəni, heç nə qazanmayacaqlar. Təşəkkür edirəm sizə. Çox minnətdaram. Vaxt ayırıb gəldiniz, dəyərli məlumatları bölüşdünüz bizimlə. Qeyd edeyim ki, 14 TV-nin efirində Söz Səndə verilişini izlədiyiz. Verilişimizin bu dəfəki buraxılışı sosial marketing menecerliyinə həsr olunmuşdur. Bu mövzu da studiyamızın qonağı bu istiqamətdə. Mütəxəssis Nəvai Qasımlı idi. Sağ olun, gələn görüşlərə dək.